Cəlilabad rayon mərkəzi xəstəxanasında qan vermə aksiyası keçirilibdi. Qan ver yaşat adlı qan vermə aksiyası elmi tədqiqat hematologiya və transfiziologiya institutunun nəzdində mərkəzi qan bankının birgə təşkilatçılığı ilə reallaşdırılıbdı. Talasimiyalı və hemofiliyalı xəstələri qan və onun komponentləri ilə təmin etmək məqsədi ilə təşkil olunan aksiya Cəlilabad rayonunda fəaliyyət göstərən idarə, müəssisə və təşkilatın kollektivləri, hüquq mühafizə orqanlarının əməkdaşları, ictimaiyyət nümayəndələri könüllü iştirak ediblər. Ümumilikdə 200 qan paketi toplanaraq qan bankına təhvil verilib. Hansısa bir xəstəyə qan vermək çox gözəl bir işdir. Biz de bu aksiyaya koşulmuşuz. İnşallah Allah ihtiyacı olanların yardımcısı olsun. Talasimiya hastaları için lazım olan qanın toplanmasında biz de istedik ki, öz qanımızı verək və hemen bizim de tarafımızdan, hemen o hasta uşaqlarımıza müalicəsi için, lazım olduğu için biz bu işe koşulmağa könüllü şekilde gelip iştirak ediyoruz.